Yenə də çox sağ ol Ayşə. Çox sağ ol Cavid. Zita Gita. Yo, Aytəkin Gültəkin. Привет, девочки, привет. Yox, Cavid, dəyişiklik yoxdur. Sən necə bir dəyişiklik istəyirsən? Dəyişiklik yoxdur, ikiyə sakrişəyə düşmüşüm. Vuruldum az. Az nədir, bax, az nədir? Hə, qorxan gözə çöpüşür. Bəli, bəli. 31-i son iş günümdür. Sifət eləməyəm. Mə nə uspivəyəm çitət prosto. İslam çox sağ ol, hədiyə üçün. Ay qız, yox, adlarımızı da qeyd etmişik. Ay qız da müraciət olaraq kobud səslənir. Qaxtan salam, var salam. Çox sağ ol, Cavid. Salam xanıma, necəsiz? Yaxşı, yox, sağ olun. Pis komentariya yazanlara pis, yaxşı komentariya yazanlara yaxşı, yox. Yətər dedim o. Pis komentariya yazanlar onsa bloka gedir. Salam, vuruldum sana canım benim. Ordubada agromlu salamla. Salam. Şəfiyyə yuqar. Nə gözəl xarəm, Allah sizə xoşbəxt eləsin. Çox sağ olun. Qatar Aytəkin, Qatarı Gültəkin. Ya Aytəkin, ana Gültəkin. Sağ ol, Cavid. Paka, Cavid, paka. Oldu, çox sağ olun. Yox, günah deyil. Zəhmət olmasın, dinləyərdiniz. Dirəşimir. Yəni də. Siz necə? Onun ələ kimi salam. Ağlaşdan salamlar. Aytəkin Gültəkinə bax. Yox, Aytəkin Gültəkin. Bu barədə heç bir məlumat verə bilməyəcəm. Təəssüf ki, çox güman ki, bəli elə olacaq. Yo, çox sağ olun. Ehtiyac yoxdur heç nə. Haradansız, dünyadan. Çox sağ olun. Bezdim mi? Mən də. 5-10 dəqiqə şeyli baxmıyor. Məncə Gültəkin gözəldir. Məncə də. Məncə hər ikimiz gözəl. Amma mənim zövqüm Aytəkin. Zövq də müxtəlifdir. Təşəkkürlər. Bura aradı, Amsterdam'da. Güzel yaşıyor. Çok ciddi kızsız, geçeysiz. Çok sağ olun. Ama dünyaya güzellik. Bence de esas dahili. Spasiba. Sana. Üzdeki güzelliği boş şeydi. Banktan ixtisara düşmüşsünüz, bəli. Kıskanma Aytəkin. Hiç de kıskanmıram, əksinə. Böyük hərfi. Niyə danışırsan? Deyinir də. Ola bilər də. Yeməyin nəyim var? Neyinirəm boş kağız? Mənə çatanda ya yandırırsan yeməyi, ya unudursan, ya yeyib qutarırsan. Nə yiyəcəksən dördən? Bankda işləyirsiniz, bəli. Hər ikiniz yaxşı, qızlarsa çox sağ olun. Xayiş, mənə takip atın. Hə, takip atın da. Nə gətir səncə o? Mən. Bundan istəyirəm, çox sağ olun. Mən istəmirəm, çox sağ olun. O diyetadır. Diyetay. Reklamı deyə bir şirkət bizlə müqavilə bağlıya. Bayaqda şirinlikdən danışırlar. Bu da turşdur. Uyğun gəlmir. Neçə nəfər bağlı? Neçə görmürəm? Efektli götür, xayiş edirəm. Mənə kredit verərsiniz. Təzə şeylərdir. Memurlar necəsiz? Yox, sizə kredit verə bilmərik. Kibifatam.
Привет. Ay bu abura harada sualını verməyin də xahiş edirik. Sənə güvəndiyim dağlar. Məncə də. Mən heç özümə güvəndim. Ana bank. O kim tutsuz çıxar? 1580 manat rəsmi maaş nə qədər kredit verilir maksimum? 1500-ə maksimum. Əgər neçə dəfə kredit götürmüsünüz? Hal-hazırda kreditiniz var, yoxsa yox? Gecikməniz olub, yoxsa yox? Ev nömrəniz var, şəxsi? Mən şey edir, qeydiyyat haradır? Tapa taraf kredit, hə? Yəni, qeydiyyat haradır? Ayda ki, neçə yaşınız var? 58. Hansı suala cavab verəyim? Bacılar, bank soruşanlar. O kim idi, gəlirdi? Privet, sənə güvəndiyim dağlar, qarlar yoxar. Salam, necəsi yaxşı? Mənim kreditim yoxdur. Mən indiyə kimi cəmaata borc pul vermişəm. Bakı telefon var. İlk dəfə kredit götürürsünüzsə, az məbləğdə düşəcək. Onu araşdırmaq lazımdır ki, sənə qədər düşəcək. 1000-1500 manat kimi. 1500 düşməyəcək. Bir günde bir de. İkiniz de birbirinizden güzelsiniz. Sizde illik faiz ne giderdi? 12 faiz. Ama müşteriye göre değişilir. 12 faizden başlıyor. İndi hamı müşterilere ait. İndi hamı şeydi, bankadan sual var. Alın da, sizə deyən yoxdur axı ki, gəlin kredit, özünüzü söhbət açırsınız, indi də özünüzdə böyük-böyük danışırsınız ki, yəni avans alsam belə olar, bu qədər maaş alıram, işdə olur. Özü borc verir hamıya. Əbəddə siz yox, hələ əbəd vaxtı deyim. Əbəd yox, nə xar. Hər vaxtınız xeyir. Deyir, birdən görərlər, çəpa kimi yazarlar. Ona da nəsə bir şey söz deyirlər. Hədiyə üçün çox sağ olun. İş yoxdur, yox. Bankın rəhbərliyi bizdən xəbəri var. Kameradan baxır hal-hazırda. Hədiyə üçün çox sağ olun. Abid, yox, nahar qeşək. Nəsə, oku. Salam, mələkim, salam. Bizdəki tükandı. Bəli, biz subayıq.